Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə Televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Arzu Vahidoğlunun baş sponsorluğu ilə baxırsınız. Baku City Hospitalın ürək-damar cərrahının müayinəsinə yazılmaq üçün isə 057-42-22-33 nömrəsinə zəng edə bilərsiniz. Ayağınızda ağrı, şiş və varikoz varsa, bu zaman ünvanını da, nömrəni də sizə qeyd elədim. Baku City Hospital. Keçid edək xəbərlərimizə. Sadəcə gözəl görünmək üçün bir vaxtlar insanlar ayaqlarında görsənən damarları gizlədirdilər. Sonra isə məlum oldu ki, sən demə bu görünən damarlar sadəcə gözəlliyi yox, insanın sağlamlığını da məhv edir. Varikoz ölümcül xəstəlikdir. Bu barədə Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın ürək-damar cərrahı Arzu Vahidoğlu danışıb. Varikoz əvvəl estetik xəstəlik sayılırdı, indi isə ciddi, ölümcül problem olduğu aşkar edilib. Bu sözləri Səhiyyə Televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın ürək-damar cərrahı Arzu Vahidoğlu deyib. Bütün yayınlar artıq tamamən estetik kəlməsini kənara atıblar. Bu ciddi mənada böyük bir xəstəlikdir, ciddi ölüm səbəbi var. Doktor mən işte, bir ay sonra, iki ay sonra deyib gələcəm deyən xəstələrimizin, işte bu 5 il Azərbaycanda işləyirəm, bu 5 ildə 2 nəfər gələ bilmədi. Yəni, əməliyyat planı var idi, analizlər vermişdi, işte, biz zəng eləyəndə başqa birisi telefon açdı ki, artıq o heç bir şəkildə gələ bilməyəcək. Belə 2 nəfərimiz var. Yəni, öldürücü bir xəstəlikdir. Ya süründürür, ya öldürür. En sevdiğim cümle, sizde varikoz varsa siz ameliyat olacaksınız. Yani bu bir mənalı, ya sizin ömrünüz boyunca işte mənim xəstəliyim var deyib zarayacaksınız, ya da ki ameliyat olacaksınız. Həkim həmçinin varikozla bağlı əhali arasında yayılan mifləri də dağıdıb. Köpük tedavisi elədim, Allah belanızı versin, bu damarlar yenə yarandı, bəs mənə deyiblər ki yaranmayacaq, yaranacaq. Hər nə qədər siz estetik əməliyyatla uğraşırsınızsa, o estetik həmişə geri dönəcək. Çünki siz yenə də həyatınızı davam edirsiniz və bunu ayaq üstə keçirirsiniz. Yenə təzə damara yarana bilər. Bu bir. Heç bir işini bilən cərrah sizə köpük tedavisi sonrası, ya da ki mikro lazeri, işte cild lazeri sonrası, bunlar bərpa olmayacaq, anam canı deyirsə yalan deyir. Bu bir. İkincisi, damar genişliyim var, amma tromblaşma yoxdur. Bu mənim ən çox məni narahat edən bir yaxlaşımdır. Çünki insanlar damar xəstəliyinin, damar genişləməsindən deyil də tromblaşmasından qorxur. Genişləmə var, ağrı var, adam sızıldayır, adam yarım gün sonrası ayaqlarını hiss eləmir. Ayaqlar şişir, qızarır, qaşınır, dəri çat-paçat içindədir. 6 ayda bir, 1 ildə bir işte yara açılır, bağlanır. Amma deyir ki, tromb var mı doktor? Yox, maşallah, maşallah, trombumuz yoxdur. Yəni, əməliyyat olmaya bilərik. Ən böyük miflərdən birisi. Doktor tromblaşandan sonra işte bizə tromblaşıb, işte müalicə elədilər, tromb getdi. Amma yenisi yaranıb. O tromb getmir, o orada qalır, yapışır. Sadəcə onun üstünə yenisi minir. Bu ən çox öldürücü bir səbəbdir. Tromblaşma var idi, siz ömür boyu corab geyinməliydiniz, 5-6 həftə ağrıdı, qızartı keçdi, siz corabı çıxardı, batırsınız, amma tromb qalır. Sonda həkim, vaxtında müayinənin vacibliyindən, gün ərzində çox ayaq üstə çalışan insanların isə elastik corablardan istifadə etməyini, 45 yaşdan sonra isə hər kəsin ildə ən azı bir dəfə müayinədən keçməyinin vacibliyini vurğulayıb. Hansı musiqini dinləməyi sevirsiniz? Rap, rock, klassik musiqi. Heç bilirdiniz mi? Sən demə psixoloqlar dinlədiyimiz musiqi tipajına görə bizim hansı xasiyyətə malik olduğumuzu müəyyən edirlərmiş. Və sən demə rapə qulağı asanların əksəriyyəti psixopatıymış. Rap dinləyənlər psixopatdır mı? Britaniyalı psixoloq və yazar Kevin Dayton psixopatların davranış tərzini araşdırarkən onların əsasən rap musiqisi dinləməsi qənaətinə gəlib. Xəbərə görə o, psixi xəstəliyi olan adamların əsasən məşhur müğənni Eminem-i dinlədiklərini bildirib. Eminem-in məşhur You Better Never Let It Go, yəni məni buraxmasan yaxşı olar mahnısı, psixoloji problemi olan adamlar arasında ən çox dinlənən mahnıdır, deyə psixoloq bildirib. Mütəxəssislər həqiqətən də insanın xarakterini
təsiri ilə onun dinlədiyi musiqi arasında müəyyən bağlılıq olduğunu bildirir. Məsələn, sərt və klassik rock, metal və rap üstünlük verənlər başqalarının qaydalarını şübhə altına alır və hakimiyyəti tanımır. Rusiyanın Dövlət Təhsil Universitetinin Peşə Psixologiyası və Psixoloji Konsultasiya kafedrasının dosenti Yekaterina Bulgakova deyir ki, psixoloji portretlərin musiqi üstünlüklərinə əsaslanan tipologiyası var. Soft rock, pop və rəqs musiqisini sevənlər emosiyalarını saxlamağa bacaranlardır. Belə adamlar başqalarının onları necə qiymətləndirdiyindən narahat olur, deyə mütəxəssis bildirir. Sonda psixoloq əlavə edib ki, musiqi seçimi psixotip və ya xarakterdən daha çox tərbiyədən, dünya görüşündən, sosial çevrədən, musiqi dəbi meyillərindən və musiqi marketingindən asılıdır və təbii ki, seçim müəyyən bir dövrdə insanın psixoloji vəziyyətindən və əhval ruhiyyəsindən də asılı olur. Buna görə də sevimli üsluplar nadir hallarda ömür boyu eyni qalır, deyə mütəxəssis fikrini yekunlaşdırıb. Dünya xərçəngin səbəbini tapa bilmir, Rusiyalı professor isə iddia edir ki, xərçəngin yaranmağının əsas səbəbi immunitetin düşməyidir. Məhz bunun nəticəsində xərçəng hüceyrələri insan bədənini məhv eləməyə başlayır və dünyanın heç bir dərmanı, nə tableti, nə də iynəsi süni şəkildə insanın immunitetini qaldıra və yaxud da yaxşılaşdıra bilməz. Bəs immunitetimiz yaxşı olsun deyə nə etməliyik? Bu sualın cavabı süjetimizdə olacaq. Dərman vasitələri immuniteti qaldıra bilməz. Hər gün insan orqanizmində yüzlərlə xərçəng hüceyrələri əmələ gəlir. Normal immunitet onlarla asanlıqla mübarizə aparır. Aleksandr Sokolovskinin qonağı olan professor Aleksey Sitnikov xərçəngin yaranma səbəbini bildiyini iddia edir. Həkim bir çox alimlərin səbəbini izah edə bilmədiyi, 21-ci əsrin bəlası sayılan xərçəngin zəifləmiş immunitetdən yarandığını iddia edir. Həmçinin həkim bildirib ki, kortizol səbəbi ilə immunitet sistemi 3 dəfə aşağı düşərsə, dərhal xərçəng hüceyrələri inkişaf etməyə başlayır. Eyni zamanda hipertoniya, diabet, gastrit, xaralar, bağırsaq sindromu, ginekoloji və uroloji xəstəliklər də yaranmağa başlayır. Kişilərdə prostat, qadınlarda isə sistit aşkarlanır. Bu kimi xəstəliklərdən sonra immunitet azalması onkoloji xəstəliyə səbəb olur. Həkimlərdən fərqli olaraq əczaçılar bildirir ki, immunostimulyator adlanan immunitet qaldıran dərman vasitələri mövcuddur, deyə doktor bildirir. Professor yer üzərində içərək və ya inyeksiya qəbul edərək hər hansı bir maddənin immuniteti süni şəkildə qaldıracağına inanmadığını deyir. İmmunitet sistemini yalnız düzgün həyat tərzi, müntəzəm və sağlam qidalanma, yaxşı yuxu, müsbət münasibətlər, fiziki fəaliyyət qaldıra bilər. Bütün bunları davamlı olaraq etsəniz, immunitet sisteminiz daim güclü olacaq və xərçəng kimi xəstəliklərdən uzaq qalacaqsınız, deyə professor çıxışında bildirib. Hündür mərtəbəli binanın ən yüksək mərtəbələrində yaşayırsınızsa, aşağı qonşulardan daha az olacaq ömrünüz. Bu iddianı isə alimlər, fizikaçı alimlər edir. Bəs baxaq görək, həkimlər bundan razıdırlar, yoxsa yox? Yuxarı mərtəbədə yaşayırsınızsa, aşağı qonşulardan daha tez öləcəksiniz. Fizika alimlərinin apardığı təcrübəyə görə, əgər siz binanın yuxarı mərtəbəsində yaşayırsınızsa, aşağı mərtəbədə yaşayan qonşunuzdan daha tez qocalırsınız. Xarici mətbuata istinadən bildirilir ki, cavab Einsteinin ümumi nisbilik nəzəriyyəsində verilib. Albert Einsteinin bu nəzəriyyəsi zaman və məkan anlayışlarının fəaliyyətini, təsirlərini ətraflı izah edir. Bu nəzəriyyə kosmos və zamanın qravitasiya sahəsində təsirləri necə qəbul etdiyini açıqlayır. Bu məsələ ilə bağlı digər tədqiqatlar da həyata keçirilir və tamamilə yeni baxış bucaqlarından insanlara təqdim edilir. Mövzu ilə bağlı Baku City Hospitalın ümumi cərrahı Xəyal Aslanova müraciət etdi. Hansı mərtəbədə yaşamağımızın həqiqətən qocalmağımıza təsiri varmı deyə soruşdu. Cazibə qüvvəsi məsafə azaldıqca artan bir şey olduğu üçün fizikdən, məsəl üçün kosmosda qalan bir insan deyə eyni ekiz bir qardaşı birini dünyadan uzaq ay aparsan, biri yerdə qalsa, eyni ekiz qardaş biri digərindən, yəni yerdə olan daha tez qocalır, çünki onun üçün zaman daha tez keçir. Həyət evində, bina evində və bina evinin neçənci mərtəbəsində yaşamağınızdan asılı olmayaraq, gün ərzində 2-3 saat havada piyada gəzmək, sağlam qidalanmaq, meyvə tərəvəz yemək, pis vərdişlərdən uzaq olmaq və əhvalınızı xoş tutmaq ömrünüzü daha da uzadacaq. Buna əmin olun, deyə doktor fikrini tamamlayıb.
Yaş keçdikcə gözlərimiz zəifləyir, qulaqlarımızın eşitməyi azalır və s. və ilaxır. Amma zamana dirənmək üçün yaşlandıqca bütün bu orqanlarımızın səlisliyini və mükəmməl işini azaltmamaq üçün nələr etməliyik? Bu barədə çox maraqlı bir araşdırma var. Baxaq görək, məhz ömür boyu yaxşı eşitmək üçün nə etməliyik? Daha yaxşı eşitmək üçün iki üsul, pəhriz və gimnastika. Yaşınız artdıqca qulaqlarınız zəifləyirsə, həkim müayinəsinə getmək vacibdir. Çünki eşitməmək insanı əlil edir. Alimlər yaşlandıqca zəifləyən eşitməni ev şəraitində gücləndirmək üçün sadəcə iki üsul təklif edir. Gimnastika və pəhriz. Eşitmə qabiliyyətini yaxşılaşdırmaq üçün pəhriz saxlamaq və sadə məşqlər etmək kifayətdir, deyə onlar bildirir. Alimlər yaşlandıqca duzlu və yağlı yeməklərdən, spirt, nikotin, kofedən uzaq durmaq məsləhət görür. Pəhrizdə S, Y, B vitaminləri, sink və maqneziumla zəngin qidalar tövsiyə edir. Yağsız ət, balıq, meyvələr və tərəvəzlər, paxlalı dənli bitkilər, darçın və zəfəran qulaq sağlamlığı üçün ən vacib təbii vasitələrdir, deyə alimlər bildirir. Gimnastika qulaq nahiyəsində qan dövranını artırır. Bundan əlavə, hər axşam yatmamışdan əvvəl qulaqlarınızı ovcunuz və barmaqlarınızla masaj edin. Bu, həm sinir sisteminə, həm də eşitməyinizə müsbət təsir edəcək, deyə mütəxəssislər qeyd edir. Eşitmənizə diqqət yetirin, həkimə vaxtında müraciət edin və sağlamlığınıza laqeyd yanaşmayın. Unutmayın, eşitmə qabiliyyətini yaxşılaşdırmaq imkanı vaxtında müvafiq tədbirlərin görülməsindən asılıdır, deyə həkimlər vurğuluyur. Xanımlar, sizə xoş xəbərim var. Əgər alimlərin bu layihədə təklif elədiklərini həyata keçirsəz, o zaman bir də yemək bişirmə ehtiyacınız qalmayacaq və tamamilə saatlarla mətbəxtə ayaq üstə dayanmaqdan qurtulacaqsınız. Məsələ burasındadır ki, uzun müddət Amerika və Britaniya alimlərin araşdırması nəticəsində məlum olub ki, insanlar bişmiş yemək deyil, sadəcə meyvə və tərəvəzlə dolansalar, bağırsaqları çox daha sağlam olacaq. Ailəni sağlam olsun deyə yemək bişirməyin, sadəcə meyvə və tərəvəzlə dolanın ki, hamı sağlam olsun, deyirəm. Əslində, bu xanımlar üçün çox gözəl xəbərdir. Həftədə 30 növ meyvə və tərəvəz yemək lazımdır. Meyvə, tərəvəz və bütöv taxıl kimi müxtəlif bitki qidaları yiyən insanların bağırsaqlarının sağlamlığı daha yaxşı olur. Amerika Birləşmiş Ştatlarının Səhiyyə Nazirliyi 1991-ci ildən gündə 5 dəfə fərqli meyvə və tərəvəz yeməyi məsləhət görür. Xəstəliklərə nəzarət və onların qarşısının alınması mərkəzindən isə bildirilir ki, hər 10 amerikalıdan yalnız biri həmin tövsiyəni yerinə yetirir. Amerikanın San Diego, Kaliforniya Universiteti və İngiltərədəki King's College tərəfindən idarə olunan Sağlam Bağırsaq layihəsinin rəhbəri Dr. Tim Spector yeni bir təkliflə çıxış edib. O insanlara bişirilmiş yeməklərdən imtina edib, gündə 5 dəfə meyvə və ya tərəvəz qəbul etməyi tövsiyə edib. Bəs mütəxəssislər niyə həftədə 30 növ bitki yeməyi mütləq tövsiyə edir? Çünki Sağlam Bağırsaq layihəsi çərçivəsində minlərlə insanın nəcisi araşdırılıb. Həftədə 30 və daha çox bitki, qoz fındıq yeyən, bol ədviyyatdan istifadə edənlərin mikrobiomunun daha sağlam olduğu aşkar edilib. Həftə ərzində yediyiniz meyvə və tərəvəzlərin növünü sayırsınızmı? Özünüz bir həftə ərzində nə qədər meyvə və tərəvəz qəbul edirsiniz? Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Baxandan sonra bəyəndinizsə və yaxud da hansı bir iradınız varsa, mütləq şərh yazmağı da unutmayın. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın ürək damar cərrahı Arzu Vahidoğlu'nun sponsorluğu ilə baxdınız. Doktorun qəbuluna yazılmaq üçün 050-742-2233 nömrəsindən zəng vura bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.